Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Baş İstintaq İdarəsinin rəisi müavini 1-ci şöbənin rəisi Polkovnik Yasin Məmmədovun və onun qohumunun adına olan əmlaklar müsadirə edilib. Reportun verdiyi məlumata görə, Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədirliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərar əsasən Yasin Məmmədovun mülkiyyətində olmaqla öz adına rəsmiləşdirilmiş 102.200 manat dəyərində Bakı şəhəri Mikayel Mişvik küçəsi 15/17 sayılı evi, 104.400 manat dəyərində Nərmanov rayonu Köroğlu Rəhimov küçəsi 2A sayılı evin 65.3 kvadrat metr sahəsi olan mənzili müsadirə edilib. Yasin Məmmədova məxsus 278.600 manat məbləğində əmlak müsadirə edilib. İttihama görə Mövlanş Xəliyev İstintaq Baş İdarəsinin rəisi vəzifəsində çalışdığı 2008-2014-cü illərdə qeyd edilən qurumun tərkibindəki şöbənin sabiq rəisi Vüsal Ələkbərov, İbtidai İstintaq İdarəsinin sabiq rəis müavini Yasin Məmmədov, şöbə rəisinin sabiq müavini Sahib Ələkbərov ilə mütəşəkkil dəstə tərkibində iş adamlarından hədə-qorxu yolu ilə külli miqdarda pul tələb ediblər. İstintaqla Mövlanş Xəliyevi mütəşəkkil dəstə halında ümumilikdə 14.292.000 manat məbləğində pul vəsaitini rüşvət qismində, 5.077.000 manat məbləğində özgə əmlakın hədə-qorxu ilə tələb edib almasına, həmçinin səlahiyyət həddini aşması və sübutları saxtalaşdırılmasına əsaslı şübhələr müəyyən edilib. Mövlanş Xəliyeva Cinayət Məcəlləsinin külli miqdarda əmlak əldə etmək məqsədi ilə mütəşəkkil dəstə tərəfindən hədə-qorxu ilə tələb etmə, sübutları saxtalaşdırma, qabaqçadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən rüşvət alma və digər maddələr ilə ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmiş. Vüsal Ələkbərov, Yasin Məmmədov və Sahib Ələkbərov həmin məcəllənin 311.3.1, 341.2.1, 341.2.3-cü və digər maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barələrinə müvafiq qəti imkan tədbiri seçilib. Məhkəmənin hökmü ilə Mövlanş Xəliyev 12 il, Yasin Məmmədov 10 il 6 ay, İstintaq İdarəsinin 2-ci şöbəsinin rəisi Polkovnik Vüsal Ələkbərov 12 il 6 ay və İstintaq İdarəsinin Metodiki Yardım və Kriminalistika şöbəsinin rəisi müavini Sahib Ələkbərov 8 il müddətinə azadlıqdan məhrum ediliblər. Hər il Yeni il və Novruz bayramı ərəfəsində ölkəyə gətirilən pirotexniki vasitələrin sərhəddən necə keçdiyi məlum olub. Sən deməm, elə bu işin arxasında Dövlət Gömrük Komitəsinin yüksək çinli məmurları dururmuş. Məlum olub ki, Yeni il şənliyi və Novruz bayramından bir həftə öncə Qırmızı Körpü keçid məntəqəsində ölkəyə daxil olan malların yoxlanılmasında istifadə edilən əsas rentgen qurğusu söndürülürmüş. Rəsmi sənədlərdə bu əməliyyat texniki nasazlıq kimi qələmə verilir və beləliklə ölkəyə milyonlarla dollar dəyərində tonlarla qadağan olunmuş protexniki vasitələr keçirilirmiş. Araşdırmalar zamanı məlum olub ki, bu əməliyyatlar zamanı ölkəyə qeyri-qanuni olaraq mobil telefonlar, qızıl zinət əşyaları və dərman preparatları da keçirilirmiş. Bu əməliyyatlara isə hazırda həbsdə olan Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin rəisi Məsum Rəsilov rəhbərlik edirmiş. Protexniki əməliyyatın üstü açıldıqdan sonra Gömrük Komitəsi Əməliyyat İdarəsinin rəisi Rafiq Fətullayevin istintaqa cəlb olunacağı gözlənilir. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə sentyabrın 20-sində mühəndis istehkamçılar tərəfindən aparılan mina təmizləmə fəaliyyəti nəticəsində Laçın rayonu ərazisində Böyük İşıqlı dağının dərə boşluğunda 2021-ci ildə Ermənistanda istehsal edilmiş növbəti 90 ədəd Y001M tipli piyada əleyhinə mina aşkar edilərək zərərsizləşdirilib. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri qarşı tərəfin minaladığı ərazilərinin təmizləmə üzrə fəaliyyətini yüksək peşəkarlıqla davam etdirir deyə nazirlikdən bildirilib.
Şərqi Zəngəzur İqtisadi rayonu ərazisində İranla dövlət sərhədində Ağbənd avtomobil yolu körpüsünün təməli qoyulub. Layihə Şərq-Qərb nəqliyyat dəhlizinin potensialının artırılmasına, eləcə də bölgədə nəqliyyat və iqtisadi əlaqələrin genişlənməsinə xidmət etməklə region ölkələrinə əlavə imkanlar yaradacaq. Uzunluğu 112 kilometr olan Horadiz-Cəbrayıl-Zəngilan Ağbənd avtomobil yolunu İran İslam Respublikasının avtomobil yolları şəbəkəsi ilə Araz çayı üzərindən birləşdirəcək körpü uzunluğu 216 metr, eni isə 24,5 metr olmaqla layihələndirilib. Körpüdə hər istiqamətdə iki nəqliyyat vasitəsi və piyadalar üçün bir hərəkət zolağı nəzərdə tutulub. Eyni zamanda hər iki ölkənin ərazisində gündə 500 ədəd giriş və 500 ədəd çıxış olmaqla ən azı 1000 ədəd yük nəqliyyat vasitəsini qəbul edə biləcək dövlət sərhədindən buraxılış məntəqəsinin tikintisi də planlaşdırılır. Rusiyada qismən səfərbərlik elan edilib. Prezident Vladimir Putin bununla bağlı xalqa müraciət edib. O müraciətində deyib ki, hərbi xidmətə yalnız ehtiyatda olan və ilk növbədə silahlı qüvvələrdə xidmət etmiş müəyyən hərbi ixtisaslara və müvafiq təcrübəyə malik olan vətəndaşlar çağırılacaq. O deyib ki, hərbi xidmətə çağırılanlar bölmələrə göndərilməzdən əvvəl xüsusi hərbi əməliyyat təcrübəsi nəzərə alınmaqla mütləq əlavə hərbi hazırlıq keçəcəklər. Putinin bu qərarından sonra Rusiyada vəziyyət qarışıb belə ki, əli silah tutan da tutmayan da. Hər kəs Rusiyanı tərk etməyə başlayıb. Rusiyada fəaliyyət göstərən aviaşirkətlər və bilet aqreqatlarının internet saytlarında yerləşdirdiyi məlumatlara görə artıq Moskvadan Bakıya, İstanbula, İrəvana və giriş vizası tələb edilməyən digər qonşu ölkələrə biletlər tükənib. Xidmətlərdən birinin verdiyi məlumata görə Moskvadan Bakıya birbaşa uçuş üçün bileti ancaq sentyabrın 23-də əldə etmək olacaq. Onun qiyməti isə 2092 manatdır. Uçuşu Aeroflot həyata keçirəcək. Azərbaycan hava yollarında isə sentyabrın 22-sinə bilet var və biletin qiyməti 1214 manatdır. Ermənistan Rusiyanın rəhbərlik etdiyi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı hərbi blokundan çıxmağı düşünür. Bu barədə məlumatı Ermənistanın Respublika Partiyasının sədri Aram Sarkisyan jurnalistlərə açıqlamasında bildirib. O deyib ki, başnazir Nikol Paşinyan parlamentdən kənar qüvvələrlə görüşündə bu məsələni müzakirə edib. Müzakirələr zamanı Sarkisyan və iclasda iştirak edən bir neçə həmkarı İrəvanın KTMT-dən dərhal çıxmasını təklif edib. Sarkisyan bildirib ki, dünyada bəzi ölkələr var ki, hərbi ittifaqa daxil deyil, məsələn, İordaniya, İsrail və digərləri. Lakin buna baxmayaraq, onlar ABŞ-ın tərəfdarlarıdır və ABŞ hər il İordaniyaya 800 milyon dəyərində hərbi yardım göndərir. Sarkisyanın fikrincə, Ermənistana da hər il 400 milyon dəyərində hərbi yardım göndərilə bilər. Sarkisyan düşünür ki, Ermənistanın KTMT-yə üzv olması ən böyük problemlərdən biridir. O, açıqlamasında bildirib ki, Rusiya rəqib və ya düşmən olan ölkələrin rəhbərlik etdiyi hərbi blokun üzvü olan ölkəyə yeni texnologiyalar vermir. Yəni, KTMT-yə üzv olmağın yeni hərbi texnologiyalarla silah və sursat almağa mane olur. Rusiya silah və sursatları ilə, Rusiya texnologiyaları ilə bizi həmişə Azərbaycana uduzduracaq deyə Aram Sarkisyan bildirib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Şimal-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-22, gündüz 26-31, Bakıda gecə 19-21, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda şimşək çıxacaq, arabir yağış yağacaq. Gecə və səhər duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 17-21, gündüz 30-35, dağlarda gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.